Azərbaycan milli komandası 2022-ci ildə Qətərdə keçiriləcək Dünya Çempionatının seçmə mərhələsinə məhz Alp dağlarının qəlbində start verir Portuqaliyaya nominal səfər qarşılaşması və bir neçə dəqiqə sonra bu oyun start götürəcək. Və Emin Mahmudov topa toxunur. Milli komandamıza uğurlar arzulayırıq. Uzun ötürmə Vüqar Mustafayevdən. Pedro Neto çevirdi. Cristiano Ronaldo. Nuno Mendes. Ruben Neves. Zərbə mövqeydi. Vurur Şahruddin ki, həmlədə biraz inamsız oynadı burada qapçımız. Və qaydan top Portuqaliyandı. Cancelo sol ayağına çəkdi. Zərbə və yenə Şah. Artıq üçüncü dəfədir ki, oyuna müdaxilə eləmək məcburiyyətində Şahruddin Məhmədəliyev. Çərçivəyə, yəni qapçıya tərəf qədər gidib çatan ikinci zərbə. Coutinho. Bernardo Silva. João Cancelo. Tapdı Cristiano Ronaldo'nu. Ronaldo yumuşaq ötürmə. Domingos Duarte və fərqlənə bilmir. Top qapının yanından keçir hətta. Burada indi Şahruddin üzünü tutub. Çox təhlükəli epizod idi. Cristiano Ronaldo indi dispatcher funksiyalarının üzərinə götürdü. Yumuşaq ötürmə. Domingos Duarte'ye deyərdim ki, hücumçu keyfiyyətləri çatmadı burada. İkinci oyununda ilk qolunu vura bilərdi. Cancelo orada variant tapdı. Pedro Neto. Ötürmə Moutinho'dan başla zərbə Cristiano Ronaldo'dan 7-ci cəhd Portuqaliya millisindən. Chris ilk dəfə çərçivəyə düşür. Əli Qurbani geriyə risklidir. Antonadi vəziyyətdə sürüşdü, yıxıldı və indi təhlükəli hücum. Bernardo Silva, Bernardo Silva. Cancelo zərbə vurdu. Hər kəs ötürmə gözləyərkən Cancelo gözlənilməzlik effekti yaratmağa çalışır. Mənsisinin müdafiəçisi. Portuqaliya millisinin oyuncusu. Təhlükədir Bernardo Silva geriyə ötürmə. Ruben Neves və Şahruddin küncdən çıxarır. Daha bir sev qapçımızdan. Bernardo. Ruben Neves'in ikinci zərbəsi yenə problem yarattı. Qapı qarşısına və buraxdığımız gol. Və bu da bizim buraxdığımız gol. Əziz tamaşaçılar, mən... milli komandanın bir çox oyunlarını şəhərləmişəm, amma belə qol yadıma gəlmiş. Sonuncu dəfə Cardiff'də xatırlayırsınız, Şahruddin çıxışda səhvə yol verdi, Maksim bunu gözləmirdi və afta qol. Portuqaliyalı şərhçi əlbəttə sevinir, indi yəqin onun siz səsini eşitirsiniz, bəlkə də eşitmirsiniz. Qol qoldu, fərqi yoxdur. Kimdən necə qapıya daxil olub, amma belə qol iki qat acıdır. Daniel Zivert birinci sən final fitini verdi, komandaları paltar dəyişmə otağına yolluyur. Və ikinci isə start götürür Portuqaliya millisinin topa toxunuşu ilə. Yaxşı bir göndərmə, Mahir Əmrəli üzüzədin onu Mendişlə. Hə, gənc oyuncudur, cəhd elə Mahir. Meyilləndi mərkədə doğru, ötürmə, Emin Mahmudov topu indirir. Başla zərbə alınacaqmı? Yox, olmadı, son anda Domingos Duarte. Bax, yaxşı hücum. Ağılla qurulmuş hücum, müdafiədən ötürmələrlə çıxdıq. Bir çarpaz ötürmə gəldi solcuna, Emin yaxşı indirmişdə, Anatoli Nuriyev hazır deyildi. Bernardo bu topa bağlıdır, Bernardo zərbəsi qaydan top və iki həmlədə Şahruddin götürdü topu. Həm də Azərbaycan millisinin də artıq müdafiədən kör-körana topu ara gəldi uzaqlaşdırmaqla deyil, ötürmələ çıxmağa çalışması oyunu maraqlı eləməyə başlayıb. Ötürmə Cristiano Ronaldo, yenə Şah. Şah götürdü, yaxında komanda yoldaşları var, amma hamının üzü rəqib qapısı istiqamətinədir. Şaha baxan yoxdur, Hazər. Və özünə inam gəldi milli komandamıza, baxın, bir tək toxunuşda ötürmələrlə necə açıldı hücuma. Ötürmə Hazər, salıqda Əli Qurbani qaydan top, Emin Mahmudov yıxıldı, hakimə baxırıq. Nuriyevin zərbəsi qapının üstündən keçir top, çox təhlükəli idi. Oyun ərzində ən təhlükəli epizodumuz. Emin Mahmudovun epizoduna baxmaq lazımdır, əcəndə artıq heç nəyə dəyişməyəcək. Çox təhlükəli gəlmişdi millimiz. Komandalar arasındakı keyfiyyət fərqini, oyun fərqini tam olaraq
Anlayırıq fərqində. İndi əgər burada çıxardıq. João Felix'in zərbəsi idi deyəsən. Yox, yox, Bruno Fernandes vurmuşdu. Cristiano Ronaldo ötürməsindən sonra Bravo Şah müdaxiləsi var. Tirin altından topu çıxardı. Fit gəldi. Cristiano Ronaldo zərbə və şar. Son anda Şarudin Məhmədəliyev tirin altından top yenə onun dayandığı yerə gəlmişdi, amma bu Cristiano Ronaldo'nun zərbələri gözlənilməz olur. Felix. Cristiano Ronaldo, João Felix təhlükəldi. Felix və Şarudin. Şarudin azı 3 ya 4-cü dəfə artıq oyunda komandamızı real qoldan xilas elədi. Bu ən təhlükəli episodlardan biriydi ümumiyyətlə oyun ərzində. Nəinki ikinci hissədə. Təslim olmadı. Zavallı, aciz görünmədi. Qol episodları da yaratdı. Üstünə ikinci hissədəki futbol ümid verdi, amma birinci hissədəki futbol çox narahat elədi, çox əndişələndirdi. Gecəniz xeyrə qalsın. Hələlik.